Salam dostlar. Ermənistanın sabiq prezidenti Robert Koçeryan növbədənkənar parlament seçkilərində iştirak edəcək. Keçmiş prezidentin bu istəyi haqqında bir müddət öncə də yayımladığımız videolarda məlumat vermişdik. Yaxın günlərdə isə Koçeryan artıq seçkilərlə bağlı bütün planlarını açıqlayıb, hədəflərini müəyyənləşdirib və seçkilərə kimlərlə birlikdə qatılacağına qərar verdiyini bildirib. Koçeryanın ittifaqına kimlər daxildir? Onların seçilmə imkanları nə qədərdir? Koçeryanın hakimiyyətə gəlməsi Azərbaycan Ermənistan münasibətlərinə necə təsir edə bilər? Suallara cavab verəcəyik. Əvvəlcə Köçəryanın vədlərindən danışaq. Robert Köçəryan rəsmi şəkildə Hayastan ittifaqını yaratdığını elan edib. İttifaqa Daşnaq Sütün və bu yaxınlarda yaradılan Ermənistanın dirçəlişi partiyaları daxildi. 9 may tarixində keçirilən tədbirdə tərəfdarları ilə görüşən Köçəryan təcrübəsindən istifadə edərək Ermənistanı böhran vəziyyətindən çıxara biləcəyini söyləyib. Köçəliyən bildirib ki, onun siyasətə qayıtmaq fikri olmayıb, amma ölkənin düşdüyü vəziyyət ona başqa çıxış yolu da saxlamayıb. Sabiq prezident mövcud problemlərdən danışıb və ən vacib problemin təhlükəsizliklə bağlı olduğunu bildirib. Mövcud hakimiyyətlə itirən xalq olacağıq. Ölkədə inzibati və iqtisadi sahələrdə böhran hüküm sürür. Həmçinin şəxsiyyət böhranı da var. Bu çətinliklərin öhdəsindən gələ bilmək üçün kifayət qədər gücü və təcrübəsi olan İnsanlara ehtiyacımız var, Köçəryan söyləyib. Köçəryan iddia edir ki, böhran idarəçiliyi və hərbi sahədə geniş təcrübəsi var və bu təcrübə Ermənistanı xilas edə bilər. Bəs Köçəryan Erməni xalqını necə xilas etmək istəyir? Əvvəla baxaq görək Köçəryan seçkilərə kimlərlə birləşə qoşulur. Daşnaçütün partiyasının üzvü İshxan Sagatelyan tədbirdə Köçəryanın yanından ayrılmayıb. Sagatelyan bir müddət öncə müxalifətin vahid lideri Vazgen Manukyana dəstəkləyirdi. Amma manokyan variantının uğursuzluqla nəticələnməsi daha güclü və nüfuzlu obraz axtarışına çıxmağı şərtləndirmişdi. Görünür, Köçərğanın ittifaq yaratmaqla bağlı təklifi də Daşnaq sütun üçün göydən düşmə olub. Köçərğan çıxışında Daşnaq sütun partiyasından ağız dolusu danışıb. Bu partiya həmişə erməni milli kimliyinin qorunması uğrunda mübarizə aparıb deyib. Daşnaq sütunun nöqteyi-i hamıya yaxşı bəllidir. Radikal millətçi çıxışları ilə yadda qalan siyasi partiya Türk milliyyətinə qarşı kəskin mövqeylə də seçilir. Türklərə qarşı təbliğat işi də Həmsə Daşnaçiyonun əsas fəaliyyət istiqamətlərindən olub. Bunları nəzərə alanda Köçəryanın Daşnaçiyonla ittifaqının nəticələri haqqında müəyyən qənaətə gəlmək mümkündür. Əslində Qaraqabx klanı da həmişə radikal milliyyətçi çıxışları ilə yadda qalıb və buna görə Köçəryanın siyasi baxışları ilə Daşnaçiyonunçu bir-birini tamamlayır. Digər tərəfdən Köçəryanın da dediyi kimi O daşa sütünla birgə işləmək təcrübəsinə malikdir. İttifaqa daxil olan digər partiya Ermənistanın dirçəlişi haqqında da danışan Köçəryan, bu Sunik vilayətinin taleyinə duyulan narahatlıq səbəbiylə yaradılıb deyib. Bu gün Sunik mübarizəmizin simvoludur. Sunik Ermənistan üçün təhlükələrin mərkəzidir. Burdakı təhdidlər ciddidir, Köçəryan söyləyib və partiyaya Sunikin keçmiş qubernatoru Vahi Akopyanın rəhbərlik etdiyini xatırladıb. Görünən odaki köçərən xalqın zəif nöqtələrini yaxşı müəyyənləşdirib və nəyi, necə demək lazım olduğunu da yaxşı bilir. Onun yol xəritəsi də maraqlıdır. İqtisadi tənazzülü dayandırmaq, ölkənin etibarlılığına geri qaytarmaq, etibarlı tərəfdaş olduğunu göstərmək. Burda köçərən demək istəyir ki, Ermənistan Paşinyanın hakimiyyət illərində Rusiya qarşısında etibarını itirib və hakimiyyətə gəlməklə Ermənistanı yenə Rusiya üçün etibarlı tərəfdaşa çevirmək niyyətindədir. İqtisadi islahatlar və kənd təsərrüfatının inkişaf etdirilməsi. Dövlət sektorunda işlərin tənzimlənməsi üçün şüarlar səsləndirməyə əvəzinə konkret addımlar atmaq. Köçəryan düşünür ki, Paşinyan populistdir, boş-boş danışmaqdan başqa əlindən biri çıxmır. O isə problemlərin həlli üçün konkret tədbirlər görəcək. Köçəryanın yol xəritəsindən belə başa düşmək olar ki, sabiq prezidentin əsas məqsədi ölkənin təhlükəsizliyini təmin etmək, ölkəni siyasi və iqtisadi böhrandan xilas etməkdir. Çocaryan 1998-2008-ci illərdə 10 il ölkəni idarə edib. Ondan sonra hakimiyyətə gələn Serçarskiyan da Çocaryanın siyasi xəttinə sadiq qalıb və o da 10 il Ermənistanın rəhbəri olub. 20-ci ərsində Ermənistanda olan vəziyyətdən hamımız xəbərdarıq. Radikal millətçi təfəkkürün ən yüksək səviyyədə təbliğ olunması Ermənistanın qonşuları ilə münasibətlərinin kəskinləşməsinə gətirib çıxardı. Xüsusilə işğalçılıq siyasətinin davam etdirilməsi Türkiyə və Azərbaycanla münasibətlərin getdikcə pisləşməsi ilə nəticələndi. Maraqlıdır ki, Köçəryan yenə radikal milliyyətcilərlə ittifaq yaradıb və Erməni xalqını böhrandan çıxara biləcəyini vəd edir. Nikol Paşinyanın Köçəryandan fərqləndirən əsas məqam onun regional siyasət proseslərinə yanaşmasıdır. Paşinyan və onun hökumətinə daxil olan siyasi şəxslər Ermənistanın iqtisadi problemlərinin həllini ilk növbədə regional problemlərin həllində görürlər. Hətta baş nazir aparatının rəhbəri Arsent Torosyanın Türkiyə bizim üçün təhdid olaraq qalır, ancaq sərhədlərin açılması Ermənistanın inkişafına imkan yaradırsa, bundan imtina etməməliyik. Deməsi Paşinyan hökumətinin məsələyə yanaşmasına nöqteyni göstərir. Paşinyan hələ də Ermənistanda ən yaxşı reytinqə sahib olan siyasətçidir. Erməni xalqa Paşinyana da etibar edə bilmir, amma başa düşür ki, başqaları ilə müqayisədə Paşinyan sosial problemlərin həllinə daha çox çalışır. Erməni xalqı 20 il Qarabağ xəzanın əsərətində olub və həmin illərdə Ermənistanın əldə etdiyi heç nə yoxdur. Bu gün isə regionda bir çox problemlərin həlli üçün fürsətlər yaranıb. Mövcud vəziyyətə radikal milliyətçi təfəkkürlə yanaşılsa, bütün fürsətləri qaçıra bilərik. Əksinə, fürsətlərdən istifadə edilsə, hər şey region üçün, eləcə də Ermənistan üçün daha yaxşı ola bilər. Təbii ki, Köçəryanın seçiləcəyi təqdirdə üçtərəfli bəyanatın tələblərini pozacağını demək olmaz. Hər halda bu bəyanat Rusiyanın iştiraki ilə imzalanıb və çətinki Ermənistanda kimsə bu bəyanatın tələblərini yerinə yetirməkdən boyun qaçırsın. Buna baxmayaraq Köçəryanın hakimiyyətə qayıtması münasibətlərin perspektivi baxımından yaxşı heç nə vəd etmir. Düşünmürəm ki, Köçəryanın rəhbərlik etdiyi hökumət Türkiyə və Azərbaycanla münasibətlərin qaydasını salınması üçün cəhdlər etsin. Dedi ki, Köçəryanın reytinqi Paşinyanınkindən zəyifdir. Buna görə Paşinyanın baş nazir vəzifəsində qalacağı inandırıcı görünür. Digər tərəfdən Köçəryanın Rusiya tərəfindən dəstəklənmə ehtimalı da Unutmaq olmaz. Köçərğanın Rusiya prezidenti Vladimir Putinlə münasibətləri də hər kəsə bəllidir. Bununla belə Rusiyanın hər hansı siyasi dəyişiklik niyyətində olduğunu düşünmürəm. Çünki Rusiya artıq paşinyanı demək olar tam əslı vəziyyətə salıb. Bu yaxınlarda Paşinyanın Sünikdə 102-ci hərbi bazanın iki məntəqəsinin yaradılacağını açıqlaması çox şeydən xəbər verir. Ermənistan ordusunda da modernləşdirmə işləri Rusiya mütəxəssislərinə həvalə olunub. Yəni bu gün Ermənistanda faktiki olaraq Rusiyanı narahat edən Heç nə yaşanmır. Belə olan halda Rusiyanın Ermənistandakı seçkilərə müdaxilə etməyəcəyini düşünə bilərik. Yenə də qarşıdakı müddət vəziyyəti dəyişə bilər. Mənim proqnozum isə belədir. Paşinyan Ermənistanın baş naziri kimi vəzifəsinə davam edəcək. Seçkilərdən sonra bir müddət yenə siyasi xaos yaşana bilər. Amma vəziyyət nisbətən sülh keçəcək və Paşinyan bütün siyasi rəqiblərini zərərləşdirmək üçün fəaliyyətə başlayacaq. Hər bazar Ermənistan xəbərlərini izləməyi unutmayın. Başqa mövzuda görsəcəyik. Hələlik.